Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Hər birinizi xoş gördük. Sizə bugün 11 iyun 2020-ci ilin astroloji proqnozlarını çatdıracağım. Qoç bürcü. Uğurlarınıza təkan verildiyindən qlobal problemləriniz arxada qalmaqdadır. Lakin rəqiblərlə münasibətdə ehtiyatı da əldən buraxmamalısınız. Vəzifəli adamlardan, məmuriyyətdən bu arada uzaq olmağınız məsləhətdir. Buğa bürcü. Dünənki xoş ovqatınız bugün də davam edəcək. Hansısa gərginlik və ya münaqişəni ağlınıza gətirməyin. Ailə üzvlərinizə qarşı mülayim olun. Sevdiyiniz adamları dəyərləndirin. Əkizlər bürcü. Maraqlı adamlarla görüşəcəyinizi bəyan edən ulduzlar gələcək perspektivləriniz üçün bunun böyük səmərə verəcəyini söylüyor. Başqa maraqlı olaylarla da qarşılaşacağınız istisna olunmur. Xərçək bürcü. Qarşınızda çox salih vəzifələr dursa da, orqanizminizdə passivlik yaranması işləri ləngidə bilər. Bu səbəbdən də ilk növbədə səhətinizi qorumalısınız ki, hər şeyə yetişə biləsiniz. Şir bürcü. Astroloji göstəricilər xoş bir təqvim yaşayacağınızı bildirir. Xüsusən də saat 14-dən sonra, yəni günorta saat 2-dən sonra bir neçə sürprizlə rastlaşma ehtimalınız var. Şəxsi büdcənizi artırmaq üçün canfəşanlıq göstərin. Qız bürcü. Yaxşı olar ki, özünüzü bütünlüklə sevgiyə həsr edəsiniz. Çünki həssaslığın himayədarı olan planetiniz, yəni Merkuri, artıq yerə təsir imkanlarını itirmək üzrədir. Şansınızı buraxmayın. Tərəzi bürcü. Əvvəlki günlərlə müqayisədə sağlıq durumunuz qənaət bəxşdir. Bundan irəli gələrək fəaliyyətinizi aktivlik müstəvisinə yönəltmək imkanı qazanacaqsınız. İşgüzar görüşləri təxirə salmayın. Əqrəb bürcü. Diqqətli olun, sizi aldada bilərlər. Ələlxüsus da peşə sənət fəaliyyətində, işgüzar sövdələşmələrdə ayıq sağlıqlığınızı artırmalısınız. Düşünülməmiş riskə ehtiyac yoxdur. Oxatan bürcü. Ulduzların düzümü kənar təsirlərə məruz qalacağınızdan xəbər verir. Xüsusən də saat 12-15 arası, yəni 12-dən 3-ə qədər olan müddətdə ehtiyatı əldən buraxmamalısınız. İş görüşmələrində təşəbbüskarlığı əldən verməyin. Oğlaq bürcü. Bəxtinizdə maraqlı bir gün durur. Qarşınıza çıxan bütün şanslardan yararlanın. Şəxsi büdcənizin azlığından şikayətlənməyin. Axı hər şey itirilməyib hələ. Azacıq səbr eləmək yaxşı olardı. Su tökən bürcü. Hiss olunur ki, ətrafınızda cərəyən edən hadisələr sürətli olsa da cansıxıcı təsir bağışlayır. Amma bu ötəridir. Əgər qərarlarınızda qətiyyət göstərsəniz, narahatçılığınız da olmayacaq və nəhayət sonuncu bürcümüz balıqlar. Kənardan hansısa dəstək alacağınız inandırıcı deyil. Bu səbəbdən də yalnız öz gücünüzə, öz hünərinizə arxalanmalısınız. Göy qübbəsi görüş və müzakirələrə gecikməməyi tövsiyə edir. Gün ərzində hər hansı bir riskdən də qorxmamaq lazımdır. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.